Şahada nəzər almaq lazımdır ki, birinci prezident, birinci vice prezident və prezident eyni ailənin təmsilçiləridirlər və bu eyni zamanda müəyyən belə bir fikrin formalaşması üçün ciddi əsaslar yarada bilər. Və əslində mən sizə deyim ki, həm də təhlükəsizlik baxımından bunun əsasları var və ümumiyyətlə protokol qaydalarına görə ölkənin birinci və ikinci şəxsləri də ki, eyni zamanda ölkədən kənarda ola bilməzlər, eyni təyyarədə ölkədən kənara səfər edə bilməzlər və bütün bunları Azərbaycan hakimiyyəti nəzərə almır və indiyə qədər ki, fəaliyyətlərində həmişə prezident və vice prezident ilə bir ailənin üzvü, daha doğrusu ər və arvad kimi ölkədən kənara eyni zamanda da səfər eləyiblər, eyni təyyarədə də onlar uçublar. Yəni bu hadisələr ona görə reqamentləşdirilir ki, bu proseslər bu həm də dövlətin təhlükəsizliyi məsələsidir. Azərbaycanda dövlətin təhlükəsizliyi məsələsi də hakimiyyətin özünün istəklərinə uyğunlaşdırılıbdır. O baxımdan belə protokol qaydalarına əməl olunmur. Və digər bir halda baş verəcək hər hansı bir fövqəladə situasiyada da mümkündür ki, ölkənin ailəsi, hakim ailəsi idarə etmə qabiliyyətini, fəaliyyətini itirir və yaxud da bunu həyata keçirmək imkanlarına malik olmur. Onda başnazirin bu funksiyanı həyata keçirməsi hansı konstitusiya norması kimi o günün zəruri tələblərindən birinə çevrilir. Amma Azərbaycanda mən inanmıram ki, belə bir situasiya yaransın. Yəni ki, həm prezident, həm vice prezident olmasın və ölkədə səlahiyyətlər başnazirə keçsin. Amma istənilən halda yenə deyirəm ki, istisna olunmur və bu həm nəzəri cəhətdən, həm də hüquqi cəhətdən mümkündür. Bu halda Əli Əsədov nə zamansa dövlət başçısı funksiyasının da səlahiyyətlərini də yeniliyə etdirmək imkanlarına malik ola bilər. Baş nazir özü də bu günləri biznes hakimiyyətinə malik olan bir şəxsdir. Çünki baş nazirin adı ilə bağlı indiyə qədər kifayət qədər şirkətlərin fəaliyyəti harlandırılıbdır, biznes əməliyyatları harlandırılıbdır. Məsələn, Azimport MMC şirkətinin baş nazirə məxsus olduğu bildirilir. Eyni zamanda mətbuatda yazılanlara görə baş nazir özü bu zoluna qəsəbəsində kifayət qədər böyük ictimai əşə, ticarət və xidmət şəbəkələrinin sahibidir. Başqa bir tərəfdən bilirsiniz ki, uzun müddət müzakirə mövzusu olan məsələlərdən biri məhz dövlət bayrağının tikintisi idi, orada baş verən korrupsiya idi, qanunsuzluqlar idi. Bilirsiniz ki, bununla bağlı hətta dövlət bayrağını meydanının o kompleksin rəhbəri Rəşad soyadını unutmuşam, həbsə də göndərildi və bu həmin o Əli Əsədova yaxınlığı ilə seçilirdi. Çünki baş nazirin kurasiyası, indiki baş nazirin kurasiyasında idi o. İndi bilirsiniz ki, o bayraq meydanı mövcud olsa da orada bayraq da yoxdur. Elə bu baş nazirin gördüyü işin nəticəsidir. Daha doğrusu dırnaqarası göstəricisidir. Baş nazir həm də Eldar Mahmudova yaxınlığı ilə adı mətbuata gəlibdir. Hətta Eldar Mahmudovu vəzifədən kənarlaşdıranda versiyada ondan ibarət idi ki, Əli Əsədov da bu öz vəzifəsini itirəcək, onda başını qara buludlar alıbdır. Çünki Eldar Mahmudovla Əli Əsədovun çox yaxın münasibətləri var idi və mən düşünürəm ki, indirə yəqin ki, o davam edir və bu baxımdan o münasibətlər imkan verirdi ki, belə nəticələr çıxarılsın. Amma göründüyü kimi, baxmayaraq ki, Eldar Mahmudovla hakimiyyətin müəyyən problemləri var, sürədə hakim ailənin müəyyən problemləri var, amma yenə də ailə özünə yaxın olan Eldar Mahmudovun dostu hesab edilən şəxsi baş nazir təyin eləyibdir. Yəni, bu da onu göstərir ki, daxildə həqiqətən ciddi gərginlik var, ayrı-ayrı qruplar arasında maraqların tənzimlənməsi, eyni zamanda balanslaşdırılması istiqamətində bu baş verənləri dəyərləndirərkən bu qənaətə gəlmək mümkündür. Amma yenə də bir daha demək istəyirəm ki, hazır ki, baş nazirdən hər hansı bir islahat gözləntim yoxdur.